112 söyle. Bu da 106. Zaman su. Mendeke sedri. Gel. Kanal 13. Hoş geldiniz. Çok sağ ol. Necə? Yani, Fərid İsmailov. Fərid İsmailov kim olur? Əli Hüseyin. Kanal 13. Əli Hüseyin. Az işləmə. Hamı düşməyə bax. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Gələk verə o hakim. Gəl, buraya məndə. Gəl, gəl. Gəl, gəl. Pasportun gəldi mi? Gəl, kimdir? Gəl, bildirişini saklayın. Hemen yok. Oh, ben ne çekeceğim? Belki hemen yok. Hep arka sallardan seni. Dünya dağını mı sallar? Tip bir şey de gösterdim. Gösterelim. Artık gösterilir. Yok. Canlı verirseniz. Kanal 13 axtarsanız taparsınız. Necə? Kanal 13. Onu izləyəni yırdırmaq lazımdır da. Görünür siz Azərbaycan siyasətini izləmişsiniz. Azərbaycan siz başqa müstəqil televiziya tanıyırsınız, yəni. Burada. Buraya bax, buraya. Buraya mı? Azərbaycanda bütün televiziyalar anonsu müstəqil. Hadi dayan bir de. Dayanayım. Ay oğlum, o, siz dediniz pulunla da mı o maddi keçirin ayda? Odur mu? Ben savasız insanım, şoförüm. Ben örgənməzsin. Akif. Bəli. Oraya bak, bak orada yazılıbdır. Nə harmaq lazımdır. Oxuyursan adları, hə. Hə, bunu oylar tutur. Yəni problem deyil, siz 15 nəfərdən artıqa səs verə bilməzsiniz, aşağı səs verə bilərsiniz. Yuxarı verdiniz, deməli onda etibarsızdır. Əziyyət çəkib gəlirsən, əziyyətin yerdə qalmasın. Mən bir nə adamı verirəm. Özün bilərsən, o sənə şəxsi şimdə. Oraya gedin, oraya, çərdən arxası, yerləyəsiniz, üçlə dalar, kiməsiniz? Beləcə işarə qoyacaqsınız, Akif qardaş. Hə, tanımıram. Oxuya bilmirəm. Oxuya bilmirəm. Müşahidəçilərdən biri. Tanıdıqlarınız var mı? Tanıdığınız bələdiyəsi. Mən ümumiyyətlə bir gün oxuyaram, Akif qardaş. Siz səsinizi verin. Mən ümumiyyətlə bir gün oxuyaram. Kimində yaşayacağım, 3-4 gün. Gəlin, mən oxuyacağım, sizə gəlin. Gəlin, mən oxuyacağım. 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 Gəlin, mən İndi bu cür vətəndaşlara nə kimi yardım edilməlidir? Bilirsiniz? Müdaxilə eləmə. Bana
Bir pasport yok, pasportunuzu verirseniz. Kömeği için Yaşar verdi size. Ha? Ama Yaşar'ın adını tamam. İtiramımız nasıl? Bayram. Mehmet Yaşar bayram. Sizin niye seçiciye sprey vurmadınız? Ne? Seçicinin parmağına sprey vurulmadı. Seçiciye sprey vurulmadı. Bak artık ikinci seçicidir ki ona sprey vurulmur. Seçki təlimatını oxuyun. Siz vərəqi verən ki ona sprey vurmalıydınız. Xahiş edirəm, birinci seçkiyə mane olun. Mən sizə seçkiyə mane olmuram. Siz sprey vurmadınız, seçki qanunu verir. Müşahidə isə niyə müdaxilə eləmişsiniz? Gətiribsə, kağızdır. Yox, sprey vurmalıydı. Seçki bülletini verəndən sonra sprey vurmalıydı. Niyə müdaxilə eləmişsiniz? Biz yalnız o vaxt edəmiyik. Yox, siz necə yana görmədiniz? Siz niyə özünüz şərait yaratmırsınız? Siz niyə şərait yaratmırdınız? Bizim müstəqil yayın vermək üçün biz qrup çəkməliyik orada. Siz ən azından müdaxilə, nə oldu elə dördünüz də siz əyləşmişsiniz? Mən sizə bir şey deyim. Şəxsiyyət vəsiqəsini əvəz eləyən olursa, təzə gənc gəlirsə, biz onun haqqında məlumat alırız. Onu demirik. Onu demirik biz. Siz sprey vurmadınız parmağına. Baxın, o masada var orada. Spreyi mən vurmuram, amma orada vurulmadı. Vurulmadı orada. O bayaqdan biz yoldaşı seçicini izləyirik. Necə yəni insanı bu seçkilərdir? Onun vurunda parmaqlarını. Bu seçkilərdir. Necə yəni insanı görmədi? Seçki şəffaflığı deyil, sprey vurmalıydı. Bayaqdan ikinci iki seçici, həmin o oxuya bilməyən seçicinin də barmağına sprey vurulmadı. Vurulmamışdı, canlı yayındır. Yani. Sonra müdaxilə edəmək olmur. Necə yani ola bilər? Bu seçkilərdir. Bu cinayət deyil, seçki cinayətidir bu. Siz bizə mane olursunuz. Biz sizə mane olmuruq, biz mətbuatıq, biz qeyd edirik. Niyə vurmamışsınız? Niyə vurmuşsunuz? Niyə seçkiləri saxtalaşdırırsınız? Bu seçki qanun vericilə siz riayət eləmirsiniz. Riayət eləmirsiniz. Sizin hələ o peçatlarınız məntiqə açılmamışdan qabaq o bülletinlər peçatda olmalıdır. Xeyr. Peçatda olmalıdır. Bizdə o peçat... Siz seçki təlimatını bilmirsiniz. Siz seçki təlimatını bilmirsiniz. Seçki qanunlarının heç birini bilmirsiniz. Siz iki vətəndaşı eyni kabinəyə salmağa da sizin ixtiyarınız yoxdur. Necə ola bilər? İki vətəndaşı oxuya bilmirsən, qraftdan gələn seçicinin köməkini öyrənib seçicinin... Mən sizə iradı qeyd edirəm ki, bu spreyi siz vurmamışsınız. İki seçicinin heç birinə bu qeyd olunan spreyi vurmuşsunuz. Necə yəni ola bilər? İki nəfərin ikisində də. Gəlin,
Siz kol çevirmez hadi hangisi? Kol çevir. Ver ver vurma. Ha, onu unutmuyor ya. Şeffaflık da öyle odur da hiçbir şey unutulmuyor. Ufak. Sağ ol. Şöyle sen. Sizde kamera yok. Nece? Bu bir başa yayımdı. Kamera lazımdı size. Yani lazımsa maşını da getirebilir. Necə yani telefonunuzu çekmeyin? Size kim ütüyor ki mətbuatın işine karışıyorsunuz? Mən sizin işinizə karışamam da bir vətəndaşım. Mən deyirəm siz seçkini saxtalaşdırırsınız. İki vətəndaşın heç birine sprey vurmamışsınız. Canlı yayımdı. Müdaxilə edə bilmirik. O sprey vurulmuyor. Ola bilər söhbətləri bu seçkidir. Necə yani siz yaddan çıxdı? Yaddan çıxdılarca siz sədri niyə qoyublar? Kim qoyub siz sədir? Şuradan görün şutu. Gelin lan.
Niyə səhv məntəqəyə gəlmişsiniz? Niyə qışqırır orada? Yox. Siz buna müdaxilə edə bilmərsiniz. Mən müdaxilə edəcəm. Necə müdaxilə edə bilmərsiniz? Mən birbaşa yayım verirəm. Sizə kim ixtiyar verib ki, mətbuatın işinə qarışasınız? Qətiyyən. Sizə kamera lazımsa, maşın telefonu da get kameranı götür. Maşın arxasındadır. Kameranı çəkməyəcək, biz birbaşa yayım verəcək. Sizə kamera lazımsa... Siz texnologiyanı azərsiniz. Siz texnologiyanı niyə bilmirsiniz? Sən telefonu saxla. Necə? Dövlət televiziyası deyilik ki, bizim hər bir imkan. Mane olma, mane olma. Thank you.